başta olmakla bütün şehitlerimizi saygı, sevgi ve rahmetle yad edirəm. Gazilerimize can sağlığı, yaralı gazilerimize tezliklə şəfa ve hesab edirəm ki bu 44 günlük son Azerbaycan'ın təkcə kuzeyində getmirdi, həm də Azerbaycan'ın güneyində gedirdi. Belə ki bilirsiniz ki ermənilərə yardım daşıyan koridor sadəcə İran üzərindən açıq idi. Rusların daşıdığı yardım həm hava yolu, həm qara yolu İran üzərindən açıq idi və güneydəki bizim soydaşlarımız, qardaşlarımız ilk dəfə olaraq Tehran daxil olmaqla Azərbaycanın güneyindəki bir çox şəhərlərdə ayağa qalxdılar, etiraz elədilər və bir çox yardım daşıyan maşınlara həyatlarını riskə atırdılar bu hərəkətlə. Çünki İrandakı Fars Molla rejimi çox faşist bir rejimdir, acımasız bir rejimdir. İnsanlar Allah adına asırlar və heç kimsə də onlardan heç yerə riayət eləyə bilmir. Buna baxmayaraq soydaşlarımız həqiqətən ürəyi Azərbaycanın quzeyinlə döyünürdü. Bir nəfər kimi güneyli quzeyli bir ruh olmuşduq, bir bütün olmuşduq. Bu savaşda bizim ən böyük qazançlarımızdan birisi. Burada bir daha Əbülfəz Elçi bəyin 30 il əvvəldən, 35 il əvvəldən, hətta 1975-ci ildə bilirsiniz həbs olunanda Əbülfəz Elçi bəyin ittiham olunduğu maddələrdən biri də Azərbaycanın azadlığınla, bütövlüyünlə bağlı apardığı mübarizə idi. Və keçən bu 50 ilə yaxın zaman kəsiyi bir daha Əbülfəz Elçi bəyin nə qədər haqlı olduğunu ortaya qoydu. Mən təkcə bir faktı demək istəyirəm. Bunu mən Facebook'da da yazıb paylaşmışdım. Güneydən dostlarımız bu barədə məlumat vermişdilər. O sərhəddə olan Xudafərinə yaxın bir bölgədə Güney tərəfdən təbii ki hələlik rəsmi olaraq İran ordusu olduğu üçün orada görevli olan bir Azerbaycan türkü əsker qardaşımız topçu bu tərəfə baxır, görür ki bizim əskərlərimiz gəlir. Ancaq ermənilər gizləniblər, bizim əskərlərimiz onları görmür, erməniləri görmür. Bir neçə dəfə qışqırır, səsi çatmır. Nə qədər eləyir, baxır ki bizim əskərlərimiz onu görmür. Biraz da gəlsələr, ermənilər bizim əskərlərimizi şəhid eləyəcəklər. Tembelli yelen topun ağzını çevirir ermeniler tarafı, üç defa dalbadal ateş açır ve o ermenileri havaya uçurdur. Sonra hemen askerimizi həbs eləyir İran rejimi. Hala da o kardeşimiz həbsdədir. İnşallah tezliklə azadlığına qovuşar. Yani bu özü Azerbaycan'ın güneyinin kuzeye münasibetini çok açık şekilde ortaya koyan bir nümunədir. Hayatını riske atarak, yani əsker olduğu halda bütün qanunları, bütün təhlükələri gözə alaraq o addımı atmaqla onu göstərdi ki, bəli, Azərbaycan bir bütündür. Aradan keçən 10 illər bizi bir-birimizə bilməyib. Bu ruh hər zaman bütöv olub və inşallah yaxın zamanlarda da bu fiziki mənada bütövlüklə nəticələnəcək. Çünki Azərbaycanın quzeyində qəhrəman ordumuzun apardığı şərəfli mübarizə həm Azərbaycanın quzeyində, həm Azərbaycanın güneyində, həm də dünyanın 67 ölkəsində dağılmış soydaşlarımızın hamısında çox ciddi şəkildə bir özünə formalaşdırdı və özünə inam yenidən dirçəldi, o milli ruh yenidən şahlandı və bütün Türk dünyasının gözü Azərbaycandaydı. Həqiqətən təkcə Türk dünyası deyil, Azərbaycana baxın, Hristiyan ölkə olmasına baxmayaraq, Gürcüstan İrandan fərqli olaraq Ruslara qapısını bağladı. Ermənilərə yardım daşınmasına imkan vermədi, bizim yanımızda durdu. İsrail müsəlman olmamasına baxayaraq bizim yanımızda durdu. Ukrayna Hristiyan olduğu halda Azərbaycanın yanında durdu və bunların Azərbaycanı bu haqlı mübarizədə dəstəkləyənlərin hamısına bir daha Türkiyə başda olmaqla təşəkkür edirəm. Təbii ki, bütün bu dəstəkləyənlərin hamısının gözü Azərbaycandaydı, amma xüsusilə Azərbaycan vətəndaşlarının həm o taylı, həm bu taylı ürəyi Qarabağdaydı, gözü Qarabağdaydı. Gecəsi, gündüzü, fikri, xəyalı ancaq oradakı ordumuzla bərabər idi, onların yanındaydı və ilk dəfə olaraq həqiqətən Əbülfəz Elçi bəyin apardığı o şərəfli azadlıq mübarizəsi dövründən sonra ilk dəfə olaraq Azərbaycanda bu qədər birlik, bütünlük əhval ruhiyyəsi yaranmışdı. Bu da bizim qəhrəman ordumuzun apardığı şərəfli mübarizə ilə bağlı idi.
Burada bir müqayisəni demək istəyirəm. Çox təəssüflər olsun ki, Azərbaycanın 1992-93-cü ildə Əbülfəz Elçibəy hakimiyyətdə olduğu dövrdə Azərbaycanın müxalifəti, o dövrki müxalifəti özünü bugünkü müxalifət kimi milli aparmadı, apara bilmədi. Bugünkü müxalifət həqiqətən bütün varlığı ilə Azərbaycan dövlətinin, Azərbaycan ordusunun yanında oldu. Heç bir düşmənlə separat danışıqlara getmədilər 92-93-cü illərdən fərqli olaraq və bütün güclərindən Azərbaycanın bir milli məclis formalaşdırılmalıdır. Çox təşəkkürlər Aqil bəy. Mən bu prosesin bütün Azərbaycana olan təsirləri haqqında istəyirdim fikrinizi alam. Bütün Azərbaycan məsələsində Qarabağda qazanılan zəfərlər nə dərəcədə təsirli olacaq? Bax, mən bunu istəyirdim sizdən eşidəm. Bax, bütün Azərbaycana gedən yolda mən xüsusilə qeyd etmək istəyirəm ki, vaxtilə, özəlliklə 90-cı illərin ikinci yarısında Əbülfəz bəy bu məsələdə israrla fikir bildirərdi. Mən keçən dəfə də dedim, qeyd edirdi ki, köksündə azadlıq sevdası daşıyanlara Savalan ziyarəti qismət olsun. Savalan ziyarəti, yəni vətənimizin güneyindədir. Yəni azadlıq varsa, istiqlal varsa, onlar Savalana da rahat ziyarət eləyə biləcəklər. Bax, bu mesajı bu savaşda vermək mümkün oldu mu? Bəli, bu mənada Azərbaycanın bütövlüyü istiqamətində ilk ciddi addım 1989-cu il 31 dekabrda atılıb, Rus imperiyasının sərhədlərini yalın əllə Rus əskərlərinin gözü qarşısında söküb atan soydaşlarımız dünyaya ilk dəfə Azərbaycanın bölünmüş olduğu mesajını veriblər və o Azərbaycanın bütövlüyünə doğru atılan ilk addımıydı. O addımdan sonra bugünkü savaş, yəni 27 sentyabrdan başlayan 44 günlük savaş Azərbaycanın bütövləşdirilməsi istiqamətində atılan ikinci ən önəmli addımdır. Yəni, həqiqətən burada Azərbaycanın güneyindəki soydaşlarımız gördü ki, bəli, onun bir dövləti var, onun qəhrəman bir ordusu var və çətin anda onun arxasında durmağı bacarar. Eyni zamanda Türkiyədə artıq Güney Azərbaycan məsələsi ictimailəşib. Açığı bir 6-7 il öncə mən burada konferans verəndə Güney Azərbaycan deyəndə əksəriyyət bilmirdi. Güney Azərbaycan deyəndə hara nəzərdə tutulur. Hətta mən İranda 50 milyon türkün yaşadığını konferanslarda deyəndə etiraz edənlər olurdu ki, əşi bu qədər də olmaz, şişirdirsiniz filan. İndi Türkiyənin televiziyalarında, ana xəbərlərdə İranda 50 milyon türkün yaşadığı gerçəkləri açıq şəkildə dilə gətirilir. Oradakı türklərin haqları dilə gətirilir və bilirsiniz ki, dünən yoxsırağa gün Asiya futbol komandaları içərisində Traktor takımı ən çox tərəfdar toplayan takım kimi birinci seçildi. Yəni bu o deməkdir ki, Azərbaycanın güneyindəki soydaşlarımız, eləcə də quzeyində və dünyanın digər yerlərinə səpələnmiş soydaşlarımızın böyük əksəriyyəti bütöv Azərbaycan ideyasını artıq mənimsəyiblər. Əbülfəz Elçibəyin bu istiqamətdə apardığı mübarizə səpdiyi toxumlar öz bəhrəsini verib verməkdədir və verəcəkdir. İnşallah çox uzun zaman çəkməyəcəkdir. Dediyim kimi bu başlayan şahlanış mütləq davam eləyəcək və Azərbaycanın güneyi də öz azadlığına qovuşacaq. Ondan sonra Azərbaycanın quzeyi ilə güneyi arasındakı bütövləşmə istiqamətində bir süreç başlayacaq və uğurla başa çatacaq. Bu istiqamətdə mənim zərrə qədər şübhəm yoxdur. Çünki həm dünyadakı gedişat bu istiqamətdədir, həm bölgəmizdəki gedişat bu istiqamətdədir. Eyni zamanda İran Fars Molla rejimi həm ideolojik olaraq çöküblər, artıq onların o şiəlik ideologiyasının əslində Fars şovinizminə xidmət vasitəsində dönüşdürüldüyü əksəriyyət tərəfindən görülməkdədir. Xüsusilə güneydəki qardaşlarımız bunu çox açıq şəkildə görürlər. Quzeydə bəziləri bunu görməməzlikdən gəlirlər, amma güneydə bu məsələdə vəziyyətimiz çox yaxşıdır. İkincisi, əxlaqi baxımdan Fars Molla rejimi tamamən çöküb, mollaların özünün nə qədər əxlaqsızlıqlarla məşğul olduğu haqqında bilirsiniz ki, İranda hər kəs artıq bu vəziyyəti yaxşı bilir, yaxından bilir. Hətta dini liderin ən yanında, yaxınında oturan, sağında oturan insanın
Hakkında məhkəmə işi var idi. 33 az yaşlı uşağa təcavüzdə ittiham olunurdu. Yəni bu dərəcədə çürümüş bir rejim var. Üçüncüsü iqtisadi cəhətdən İran artıq çökməkdədir və bilirsiniz, məndən daha yaxşı bilirsiniz oradakı vəziyyəti ki, oradakı soydaşlarımız həqiqətən bu vəziyyətlə əlaqədar həyəcan təbili çalmaqdadırlar. Cinayətkarlığın sayı gündən günə artmaqdadır. İnsanlar çöp yeşiklərindən, zibil yeşiklərindən yemək qırıntıları toplamağa başlayıblar. Belə bir dəhşətli vəziyyətdə ağıllarını başlarına almasalar, normal oradakı soydaşlarımızın haqqını tanımasalar, dediyim kimi İranın vəziyyəti heç də yaxşı olmayacaq və bu da təbii olaraq Azərbaycanın güneyli güzeyli öz haqqını alması uğrunda bütün Azərbaycan ideyasının gerçəkləşməsi uğrunda mübarizənin qələbə ilə nəticələnməsinə gətirib çıxaracaqdır. Təşəkkürlər Aqil bəy. Əziz izləyicilər, bizim biraz texniki problemlərimiz oldu. Ona görə canlı yayımda da biraz problem oldu. Həm internet sıxıntısı yaşanır yolda, onu da qeyd edeyim ki, biz əvvəldən də Aqil bəy ilə bağlantıda bu problem var idi, amma canlı bağlantımız bərpa olundu. Əziz izləyicilər, lütfən proqramımızı bəyənənlərə təşəkkür edirik. Lütfən proqramı bəyənin, izləyənlərin hər birinə təşəkkür edirik. Proqramımız hal-hazırda canlı təqdim olunur sizə və verilişimizin qonağı Bütöv Azərbaycan Birliyi İdarə Heyətinin sədri Aqil Səmədbəylidir. İstanbuldan bağlanmışıq. Aqil bəy, ötən ilin sonlarında bir də Bütöv Azərbaycan Birliyinin yenidən aktiv fəaliyyətə başlaması. Əslində, savaş dönəmində bütün ictimai siyasi təşkilatlar, bayaqları siz qeyd etdiniz ki, 92-93-də siyasi müxalifət o addımı atmadı. Amma bu il həm ictimai siyasi təşkilatlar, həm media, hər kəs ordumuzun yanında idi, əskərimizin yanında idi, hətta hakimiyyətin yanında idi. BAP 2001-ci ili nə nəzərdə tutur? Nəzərinizi çatdıram ki, təxminən bir 15 dəqiqəlik söhbətimiz davam edəcək və 15 dəqiqənin içərisində suallarımız çoxdur. Ona görə sualları tez şəkildə əziz izləyicilərə təqdim edək ki, başqa mövzulara da işarə edə bilək. Buyurun, hörmətli Aqil bəy. Bilirsiniz ki, Bütöv Azərbaycan Birliyi ideya olaraq gündəmə Əbülfəz Yelçi bəy tərəfindən gətirilmişdi və Bütöv Azərbaycan yolunda kitabını Əbülfəz Yelçi bəy Kələkidə olduğu o siyasi devrimdən sonraki dövrdə Kələkidə yazmışdı və Bakıya da qayıtdıqdan sonra 97-ci ildə Bütöv Azərbaycan Birliyini qurdu və şəxsən özü rəhbərlik elədi. Bu gün də Bütöv Azərbaycan Birliyinin rəhbəri Əbülfəz Elçi bəydir. Bizim üçün Əbülfəz Elçi bəy əbədi rəhbərdir, əbədi liderdir. Bütöv Azərbaycan ideyası bu savaşdan sonra xüsusilə aktuallaşıb və buna görə də Bütöv Azərbaycan Birliyinin rəyasət heyətində olan Əlfəz Elçi bəyin silahdaşları, əskərləri bir araya gəlib müzakirə eləyəndən sonra Bütöv Azərbaycan Birliyinin fəaliyyətini canlandırmağa, yenidən qurmağa qərar verdilər və keçən dəfə siz də iştirak elədiyiniz gözəl bir toplantımızla işimizə start verdik. Buradakı məqsədimiz təbii ki, Azərbaycanın güneyindəki soydaşlarımızın azadlıq mübarizəsinə dəstək vermək, onların haqq səsinin duyurulmasında yardımcı rolu oynamaq. Çünki əsas ağırlıq təbii ki, oradakı soydaşlarımızın üzərinə düşür və lokomotiv rolunu onlar oynayırlar. Amma bu mübarizədə təcrübəli, yəni biz bir azadlıq hərəkatı dövrünü yaşamış insanlar olaraq bu təcrübəni oradakı soydaşlarımızla, qardaşlarımızla paylaşmalıyıq. Bizim onlara ağıl öyrətmək kimi qətiyyən bir niyyətimiz yoxdur. Çünki onlar kifayət qədər ağıllıdırlar və o murdar rejimin içində o mübarizəni apara bilirlərsə, onlar ancaq alqışlanmalıdır. Ancaq biz borçluyuq ki, qardaş olan, azadlıqda olan qardaş olaraq, həbsxanada olan qardaşın azadlığa çıxması üçün mübarizə aparaq. Əlimizdən nə gəlirsə bunu eləyək. Bu sadəcə bir təşkilatın işi deyil. Bilirsiniz ki, bu bir gerçəklikdir ki, Əbülfəz Yelçi bəy tək başına bir millət idi. Yəni, təşkilat da deyildi. Bütövlükdə Əbülfəz Yelçi bəy bir millətin ruhu idi və onun bir kəlməsi bəs eləyirdi ki, bütöv mübarizəyə istiqamət versin. Amma bugün Əbülfəz Yelçi bəy fiziki olaraq aramızda yoxdur, amma qoyduğu hədəflər, ideyalar yaşayır və bizim də Əbülfəz Yelçi bəy sevərlər olaraq hamımızın borcumuzdur ki, bir araya gəlib bütün Azərbaycan birliyini yaşadaq, gücləndirək və Azərbaycanın bütövlüyü uğrunda mübarizəyə öz tövbəmizi verək. Bizim bütün məqsədimiz budur. İnşallah iki həftədən bir gözəl bir konfransla soydaşlarımızın maarifləmməsinə qatqılarımızı
sunacağıq. Onun haricinde təşkilatlanma mərhələsində start vermişik. Təbii ki, bu pandemi dönemində fiziki olarak hareket eləmə imkanımız yoxdur. İnternet üzerinden dostlarımızla təşkilatlanma işini devam elətdiririk. Güneydən Türkiye'de çok sayılı dostlarımız var, onlarla söhbət edirik. İnşallah inanıram ki, yazda bütün Azərbaycan Birliği'nin fəaliyyəti artık hem güneyde hem kuzeyde hem de dünyanın birçok ülkelerinde özünü hiss elətdirəcək. Adil Bey, siz son günler milli kadrların vəzifələrə təyin olunması ilə bağlı da bir həyəcan təbli çalmışdınız. Xüsusilə əsas hədəfiniz Moskvadakı səfir Polad Bülbüloğlu ilə bağlı idi ki, o savaş dönəmində onun sərgilədiyi mövqe, başqa diplomatlardan da analoji halları biz şahid olduq. Ve yenə də milli kadrların, vətənsevər kadrların hakimiyyətdə olması çox önəm kəsb edir bu günlər. Xüsusilə artıq yeni bir dönəmə daxil oluruq. Ve ölkədə 10 noyabrdan sonra 5-ci kolon təmsilçilərinin də aktivləşdiyini görürük. Bax, belə bir durumla bağlı mən istəyərdim ki, diplomatik korpusla bağlı deməli, öz narazılığınızı bildirmişdiniz. Bu qüsurların yaranma səbəblərini bir də sizdən eşitmək maraqlı olar. Yəqin izləyicilərimiz üçün də bu məsələ çox önəmlidir. Açıq danışmaq lazımdır ki, Azərbaycanda bir il gerçək mənada milli hakimiyyət olub. Əbülfəz Elçibəyin prezident olduğu 1992-93 il həqiqətən milli hakimiyyət dövrü olub. O dövrü müqayisə edən dünyada heç bir siyasi hakimiyyətin bir il ərzində o şərtlərdə əldə eləyə bilməyəcəyi qədər böyük başarılar əldə eləyib. Bu çox uzun siyahıdır, vaxtımız yetməz onu burada sadalamağa. Amma təkcə bir faktı deyim ki, Əbülfəz Elçibəyin hakimiyyətə gəlişi ərəfəsində Azərbaycan ciddi bir müharibə içərisində idi. Azərbaycan iqtisadiyyatı dağılmışdı, çünki SSR dağılmışdı. Azərbaycan 4 ay idi ki, dövlət olaraq maaş ödəyə bilmirdi. Və bu şərtlərdə hakimiyyətə gəlib cəmi 6 ay içərisində köhnə 4 aylıq borçları ödəmək, müəllim maaşlarını 3 dəfə artırmaq, normal maaşları 114% artırmaq 2 dəfənin üzərində və bunların yanında dövlətin büdcəsinə 100 milyon dollar əlavə döviz rezervi ki, o zaman bir illik dövlət büdcəmizdən çox idi. Bu fantastik bir başarıdır. Rus səfir də bu başarını görürdü, təqib eləyib izləyirdi Azərbaycanda hansı proseslər gedir. Valşoniya Rusiyanın səfiri dekabr ayının sonunda Moskvaya rapor yazmışdı ki, Əbülfəz Elçibəy cəmi 3 il hakimiyyətdə qalsa, çox güclü iqtisadiyyata sahib olacaq, çox güclü orduya, Türk ordusu kimi orduya sahib olacaq, tam müstəqil olacaq, çevrəsindəki ölkələrə nümunə olacaq və Rusiya bütün Qafqazları itirəcəkdir. Əbülfəz Elçibəy sadəcə birlik hakimiyyəti dövründə Rus ordusunu Azərbaycandan çıxarmışdı. Elçibəy hakimiyyətdən devrildikdən sonra Azərbaycanda milli hakimiyyət yıxıldıqdan sonra daha çox Rusiyanın təsiri və eləcə də bir çox qərb dövlətlərinin xüsusilə İranın təsiri Azərbaycanda ciddi şəkildə artdı. Və milli kadrlar belə deyək ki, dışlandı. Onların yerinə həmin o hakimiyyətə gətirən qüvvələrin mənafiyini müdafiə edən insanlar təmsil olundu. Bugün də bu savaşda onu gördük ki, həqiqətən Azərbaycanın məmur təbəqəsinin içərisində milli deyiləcək insanın faizi ancaq 1%-dir. 99% qeyri-millidir. Çünki bu savaşda siz bir dənə iri ranklı məmurun ya uşağının, ya yaxın birinci dərəcəli qohumunun və ya özünün gedib savaşa qoşulduğunu gördünüzmü? Heç kim görmədi bunu. Sadəcə yenə həmin o milli qüvvələr, həmin o vətənsevərlər, həmin o kasıb təbəqə, o qarşılıq gözləmədən bu vətəni sevən və mübarizə aparan insanlar bu millətin şərəfini bir daha xilas elədi. Dünyanın gözü qarşısında bu millətin varlığını bir daha təsdiq elədi. İndi bugün bir Facebook'da hər halda Ankara'dan Şeydə xanım paylaşmışdı. İçəriyini oxuya bilmədim, metrobüsdəydim. Baxdım, bir icra başçısı bir şəhid anasını qəbul eləməyib. Yəni, o qədər əsəbləşdim ki, çünki nəinki icra başçısı şəhid anasını qəbul etməməli deyil. O, şəhid anasının ayağına getməlidir, onun əlini öpməlidir. Onun problemi varmı, onunla məşğul olmalıdır və dərhal həll eləməlidir. Əgər şəhid anası gəlir və icra başçısı onu qəbul etmirsə, həmin gün o icra başçısı cəzalandırılmalıdır, özdə ən ağır şəkildə cəzalandırılmalıdır. Çünki biz hələ
karşıda çok ciddi bir müharibə təhlükəsiylə üz üzə olan bir dövlətik, bir millətik. Çünki Rus ordusu oradan öz xoşuna çıxacağını zənn eləmirəm. O baxımdan bir müqayisə üçün deyim ki, Türkiyədə şəhid olanın ailəsinə bir dəfəlik yardım olaraq 300 min lira pul verirlər. 300 min lira pul Ankara'da 3 otaqlı ev alabilecek kadar puldur. Yani Azerbaycan'da şehit ailesine verirler 11 bin manat pul. 11 bin manatla Azerbaycan'da bir otaklı ev almak da mümkün değil. Hatta ucgar yerlerden, belki kentten, kesekten alabilirsen 11 bin manata, o da tapabilsen. Şimdi kentlerde de evlerin kıymeti bahar. Azerbaycan'da o kıymete ev yoktu. Ev yoktu o kıymete. Yani çok üzücü bir hal. Özde bu tarihte başlıyor. Ehalisi 85 milyon olan ve 5 milyon Suriyalıya ev sahipliği yapıp onları besleyen bir ülkede, nefti gazı olmayan ve o bu nefti gazı ithal edilen bir ülkede baş verir bu. Ancak Azerbaycan'ın 10 milyon ehalisi var, 5 milyonu ülkeni terk edip yerde kalan 5 milyonu Azerbaycan'ın servetlerinden belki mi yaşatmak olar? Bunun için milli devlet lazımdı. Milli kadrlar lazımdı. Yani Azerbaycan'ın servetini oluyup ora bura taşıyan kadrlar yok. Azerbaycan'a bir obyekt kimi bakan kadrlar yok. Azerbaycan'a bir yağmalanan torpaq kimi, dövlət kimi bakan insanlar yok. O insanlardan eğer dövlətimiz temizlenmese, bu memur təbəqəsi millileşmese, Azerbaycan'ı karşıda çok ciddi problemler gözlüyor. Çünkü dünyada pandeminin getirdiği çok ağır şartlar var, iqtisadi problemler var. Ve bu iqtisadi problemlerin ağırlığını bir neçe ay sonra daha çok hissedecek bütün dünya insanları. O cümleden Azerbaycan halkı. Yani bu bakımdan İlham Əliyev o savaşta kazanılmış uğurları eğer devam ettirmek istiyorsa mütlak ve mütlak çok ciddi reformlar aparılmalıdır. Ve bu gayrimilli ünsürler, ben onları ünsür adlandıram. Çünkü onlar bu millete sadece ve sadece yüklüler. Onlardan dövlət xilas olmalıdır, silkinməlidir və bu millətin, bu dövlətin problemlərini öz çiyinlərində daşıyacaq ruhda insanları gətirməlidir hakimiyyətə. Bu reformları etməsə, həm İlham Əliyevin özünün vəziyyəti çox pis olacaq, həm Azərbaycan dövlətinin, həm Azərbaycan xalqının. Aqil bəy, çox təşəkkür edirəm. Başqa sualımız əslində çox fərqli bir mövzudur. Nəyə görə? Çünki siz İstanbulda yaşayırsınız. Uzun illerde Türkiye'nin ictimai siyasi kulvarlarında iştirak edirsiniz. Medyasına açıksız tabii ki. Ve Türkiye'de baş verenleri Azerbaycan'da olanlardan bir adım ilerlidesiniz. Yani bu meseleleri bilmekte. Bizim izleyiciler bizi çok maraqlı onlar için, yani sizden soruşurlar ki, Azerbaycan-Türkiye münasibetlerinde biz 2020-ci ilde çok yükselmiş bir, yani yükselen bir xətt üzrə Azerbaycan-Türkiye münasibetlerini gördük, biz zirvəni gördük. 2021-ci ildə nə olacaq? Nəzərə alsaq ki, Türkiye NATO'nun artıq çevik qüvvələrinin komandanlığı Türkiye'ye keçib. Türkiye bu məsələdə Azerbaycan'a hərbi yardımlarında da bir daha artıq eləyə bilər. Türkiye'nin dünən biz müzakirələrimizdə də qeyd etdik ki, Estonya özü NATO'nun üzvü olduğuna görə artıq Rusiyadan keçmiş ərazilərinin iddiasına başlayıb. Türkiye özü NATO'nun əsas ölkələrindən biridir və Azərbaycanın yanındadırsa biz niyə görə Rusiyanın bu təhdidləri qarşısında aciz qalmalıyıq? Bax, bu tandemdə, Azərbaycan-Türkiyə tandemində necə dəyərləndirirsiniz? 2021-ci ildə Azərbaycan-Türkiyə münasibətləri hansı xətt üzrə inkişaf eləyəcək? Çünki bir məsələ də var ki, bəzən medyalarda rast gəlirik ki, sanki noyabrın 10-undan sonra Türkiyə-Azərbaycan arasında bir soyuq rüzgarlar əsən kimi olmuş. Hər halda mən düşünürəm ki, belə şey yoxdur. Bəlkə də siz daha yaxşı bilərsiniz. Ona görə sizə müraciət etmək istəyirik. Təşəkkür edirəm Rüfət bəy. Nəzərə alaq ki, Türkiyə dövləti kifayət qədər ciddi dövlətdir. Ağır başlı siyasət yeridən dövlətdir və bütün addımlarını beynəlxalq hüquqa uyduraraq, beynəlxalq qanunlar çərçivəsində hərəkət eləyərək atır. Türkiye Rusya kimi davranmır. Rusya ayı psixologiyasından davranır. Yani bastım, əzdim, mənimdir psixologiyasından. Ona göre de bütün dünya ülkelerini demek olar özüne düşman eləyib. Bugün Rusları seven etrafında bir dənə millet yoktu. Çünkü hamısını əzib, hamısına zülm eləyib. İnsan
Ona zulmeleyeni sever mi? Sevmez. Türkiye'ni neden dünyada bu kadar çok seven var? Çünkü Türkiye zulmelemir. Türkiye gittiği her yere yardım eliyor. Gittiği her yerde abadlık işleri görür. Rifah getirir, huzur getirir, barış getirir. O bakımdan bugün Türkiye Rusya'dan çok çok güçlü devletti. Çünkü dünyada Türkiye vatandaşlarının sayından kat kat çok kenarda Türkiye'yi seven insanlar var. Yüz milyonlarla insanlar. Ama Rusya'yı bu kadar seven insan yoktu. Tam tersi Rusya'da bu kadar nefret eden insan var. O taraftan en yakın komşusu Ukrayna ile düşman. Belarusya ile münasebetleri hiç de hoş değil. O bir taraftan Kazakistan'la bir ittifaktadılar. Görürsünüz Kazakistan'ı ümumiyyətlə dövlət kimi saymırlar. Kazakistan'ın bütün torpaqlarına iddia edirlər. Bu tərəfdən Gürcüstan'la düşman. Bu tərəfdən Azərbaycana gəldi, işğalçı kimi soxuldu Dağlıq Qarabağa. Bu dəqiqə Azərbaycan əhalisinin ən az 95% Rusiyanın bu davranışına etiraz edir və daxilində bir nifrət var bu davranışa. Və bütün bunları nəzərə alanda təbii ki, Azərbaycan Türkiyə ilə bütünləşməlidir. Bu inteqrasiya sistemli şəkildə dərinləşərək davam eləməlidir. Və ən azından Azərbaycan-Türkiyə arasında konfederativ əsaslarla bir birlik qurulmalıdır. Azərbaycan-Türkiyə arasında hərbi ittifak mütləq olmalıdır və Azərbaycanın ərazisində xüsusilə stratejik yerlərdə mütləq və mütləq Türkiyənin ordusu Azərbaycan ordusu ilə bərabər görev yapmalıdır. Yalnız bu zaman Azərbaycan xalqı həmin o Qarabağ ərazisində gedib rahatlıqla yaşaya bilər. Əks təqdirdə hər zaman Rusiyanın oradakı varlığından bir narahatçılıq hissi olacaq. Ancaq Rusiyanı, dediyim kimi, o əvvəlki Rusiya deyil, Rusiya artıq geriləməkdə olan bir dövlətdir. Nə qədər özünü güclü göstərməyə çalışsa da, biz artıq bunu gördük, sahədə gördük. Hələ Türkiyənin bu manyetik topları sahəyə enməmişdi. Əgər o toplar da sahəyə enmiş olsaydı, ümumiyyətlə çox fərqli bir mənzərə ilə qarşılaşmış olardıq. Ki artıq o topların da kütləvi olaraq istehsalına başlanılır. Başqa daha ciddi silahları da var. O baxımdan Azərbaycan mütləq və mütləq Türkiyə ilə bərabər olmalıdır. Türkiyə ilə birlikdə hərəkət etməlidir və bu inteqrasiya çox ciddi və sistemli şəkildə davam olunmalıdır. Bizim tək umut yerimiz Türkiyədir. Təbii ki, Azərbaycan-Türkiyə birliyi digər Türk cümhuriyyətlərinə də çox ciddi özvən qazandırıb, Qarabağda olan bu hadisə, Türkiyənin verdiyi dəstək, Türkiyənin duruşu, digər Türk cümhuriyyətlərində də siyasətə yenidən baxmağı gündəmə gətirib və Rusiyaya qarşı artıq ciddi bir dirəniş formalaşır. Bu çox önəmlidir. Aqil bəy, bizə yazan dostlarımıza təşəkkür edirəm, bizi izləyənlərə təşəkkür edirəm. Qeyd olunur ki, kaş Erdoğan Elçibəy dönəmində olardı. Bizim yanımızda Erdoğan olsaydı, Elçibəy Rusiya devirə bilməzdi. İzləyicilərimizin fikirləridir və hər fikrə də sayğımız var. Niyə konkret adlar çəkilmir? Kimlərdir dövlətçiliyimizə, xalqımıza xəyanət edənlər? Əgər bununla bağlı mən sonda yenə sizə qayıdacağım, yəni sizin fikirlərinizi alacağım. Raqib bəy deyir ki, Aqil bəyi salamlayıram, biz də sizi salamlayırıq. Sonra burada başqa fikirlər var. Türkiyə-Azərbaycan birliyi, can Türkiyə, bütün Azərbaycan birləşməlidir. Hər halda əksəriyyəti pozitiv mesajlardır. Hər kəsə təşəkkür edirəm. Verilişimizin sonuna yaxınlaşırıq və sonda mən bir də izləyicilərimizdən xahiş edirəm ki, proqramı bəyənsinlər. Yəni proqramın əvvəlində biraz texniki problemlər oldu. Ona görə daha çox auditoriya qazana bilmədik. Olur belə şeylər, amma hər halda izlənəcək, həm Baku FM-də, həm Kanal 13-də izlənəcək bu və düşünürəm ki, Aqil bəy bugün kifayət qədər həm millətçi kimi, həm vətənsevər kimi, həm bütün Azərbaycan Birliyinin sədri kimi kifayət qədər açıq mesajlar verdi və sonda yenə də söz Aqil bəy sizindir, bütün Azərbaycan Birliyi yeni dönəmə daxil olur, yəni millətimiz üçün, birliyimiz üçün, bütövlüyümüz üçün yeni bir dönəm başlayır və biz ötən il Xudafərinə həsrət idik, ötən il Şuşaya həsrət idik. Bu il onlar var, amma bugün ölkə daxilində Rus hərbçiləri var. Mübarizənin də yeni bir dönəminə daxil oluruq. İstər Şimali Azərbaycanda, quzeyimizdə, istər güneyimizdə soydaşlarımıza yəqin ki, Aqil Səmədbəlinin sonda deyəcəkləri var və bir neçə dəqiqə ərzində biz də verilişimizin sonunda Aqil bəyi eşidək. Təşəkkür edirəm. Rüfət bəy, xatırladım ki, bütün Azərbaycan Birliyinin sədri
sevgili liderimiz Əbülfəz Elçi Bey olarak kalır. Bu heç vaxt değişmeyecek. O bizim əbədi liderimizdir, əbədi başkanımızdır. Ruhu şad olsun. Mən Əbülfəz Elçi Bey'in əskəriyəm, amin. Əbülfəz Elçi Bey'in əskəriyəm, bütün Azərbaycan Birliği Mərkəzi Şurasının başkanı olarak bir əskər kimi bu ideyanı mənimsəyən, bu ideya üçün nəsə eləmək istəyən bütün soydaşlarıma üst tutum. Dəyərli həmvətənlər, bu təşkilat Əbülfəz Elçi Bey'in təşkilatıdır. Bu miras Əbülfəz Elçi Bey'in mirasıdır və mən sizləri bütün Azərbaycan Birliyində fəaliyyətə dəvət edirəm. Bütün Azərbaycan Birliyində birgə fəaliyyətə dəvət edirəm. Çünki güc birlikdədir. Biz bunu bu savaşda da gördük. Əgər gücümüzü birləşdirsək, doğrudan da Azərbaycanın güneyində haqsız yeri həbsxanalarda işgəncə görən yüzlərlə soydaşımızın qısa müddətdə azadlığa qovuşmasına nail olarıq. Ən minimum hədəf olaraq daha sonra da Azərbaycanın güneyində gedən o möhtəşəm milli azadlıq hərəkatına mənəvi gücümüz çatsa maddi dəstək verə bilərik. Bunun üçün bizim bir araya gəlməyimiz lazımdır, gücümüzü birləşdirməyimiz lazımdır. Bütün Azərbaycan Birliyi milli məsələlərdə hər zaman dövlətin yanındadır. Bütün Azərbaycan Birliyi daxili günlük siyasətə qarışmır. Azərbaycanın daxilində hakimiyyət uğrunda mübarizə aparmır. Yalnız və yalnız Azərbaycanın güneyinin azadlığı və bütövlüyü uğrunda mübarizə aparır. Türk dünyasının bir araya gəlməsi istiqamətində öz tövbəsini verir. Gücü nəyə çatırsa, o baxımdan bütün Azərbaycan birliyinə gəlməyə çəkinməyin, qorxmayın. Dediyim kimi biz Azərbaycanın daxilində hakimiyyətlə döyüşmürük, hakimiyyət mübarizəsi aparmırıq. Bizim davamız milli davadır. Mən əminəm ki, Əbülfəz Elçi bəyin bir zaman sovetlərin ən güclü vaxtında bir gün Azərbaycan azad olacaq dediyində necə xəyal kimi qarşılanırdısa, bunu biz yaşadıq, gördük, gerçəkləşdi öz liderliyi ilə. Güneyinə yönəlik də bir 30 il əvvəl eyni şeyləri deyəndə xəyal kimi qarşılanırdı. İndi artıq hamı inanmağa başlayıb ki, bəli, doğrudan da bu yaxın zamanlarda gerçəkləşə bilər, gerçəkləşə biləcək qədər real bir ideyadır. Onun üçün Əbülfəz Elçi bəyin o uzaq görənliyi nə qədər böyük strateq olduğu bir daha ortaya çıxır və Azərbaycanın güneyi də mütləq inşallah azadlığına qovuşacaq. Bütün Azərbaycan ideyası mütləq gerçəkləşəcək. Bu şərəfli mübarizədə, bu müqəddəs mübarizədə ən zərrə, bir zərrə qədər də tövbə verən insan çox xoşbəxt insandır. Onun üçün bu xoşbəxtlikdən sizlərin də pay almasını istəyirəm, dəvət eləyirəm. Hamınızı ürəkdən salamlayıram, can sağlığı arzulayıram. Şəhidlərimizi bir daha rəhmətlə yad eləyirəm, məkanları cənnət olsun. Yaralı qazilərimizə şəfa diləyirəm. Müalicəsi başa çatanlara da uzun ömür, can sağlığı arzulayıram. Çox təşəkkürlər, Aqil bəy. Əziz izləyicilər, nəzərinizə çatdırıram ki, verilişimizin qonağı bütün Azərbaycan Birliyi. Mən idarə heyətinin sədri kimi təqdim etmişdim. Mərkəzi Şuradır orada idarə etmə orqanı. Mərkəzi Şurasının sədri Aqil Səmədvəliydi. Aqil bəyinə biz bugün bütün Azərbaycan idealı, yəni 44 günlük savaşımızın bütün Azərbaycan idealına olan təsirləri, soydaşlarımızın rolu, Azərbaycan-Türkiyə münasibətlərində yeni səhifənin açılması, təbii ki, qüsurlarımızdan da danışdı bugünkü verilişimizdə. Düşünürəm ki, bu veriliş hələ bizim izləyicilər tərəfindən həm Kanal 13 efirində, həm də Baku FM efirində izlənəcək. Aqil bəyə təşəkkür edirik, izləyicilərimizə təşəkkür edirik. Bəyənməyənlər lütfən bəyənsin ki, daha geniş auditoriyaya xitab eləyə bilək. Çox təşəkkürlər Aqil bəy. Verilişimiz çox sağ olun, burada var olun. Sağ olun, var olun. Verilişimiz sona çatır. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Sağ olun, sağlıqla qalın. Amin.